Qaqaş belə danışmaq o demək, siqaret al nədir o? Sənə təklif eləmədim ki, şortikı çıxart gəlsin. Allah köməyin olsun. Bu solda, gəl, bax sol görsən. Ay, nə qarşın, neysən? Futbol oynayırsan, özü tembolda sürətli gedib gələsən. Bir dənə buradan siqaret al gətir. Siqaret alın gəlin də, niyə əsəbləşdirirsiniz? Pişik də narahat olur. Nə olub qaqa? Nə olub? Nə olub bra? Nə olmalı ki? Niyə elə baxırsan ki? Necə baxdım ki? Belə böyrüscə baxdım mən belə. Yox, elə normal baxışım oldu. Deyim yəni tanıyırsan. Yox, yox, belə tanış gəlirsən, elə də bilmirəm. Siqaret alıb gələ bilərsən bir dənə tələsik mənə. Niyə? Siqaret alıb gəlmə. Siqaret alamam sənin üçün. Soruşuram da, sən bu nə aqressiv danışıqdır qaqa? Qaqaş belə danışmaq o demək, siqaret al nədir o? Hə. Sən məni tanıyırsan ümumiyyətlə? Yox. Elə kimsən? Yox, tanımıram. Tanımırsan siqaret alacaq göndərmək nədir ki? Hə, nə olacaq? Necə nə olacaq? Abi, gör nə deyirəm, bir dənə bir söz deyim. Tanıyırsan qardaş? Yox. Qardaş tanımırsan, Dəmir Akif deyirlər. Allah yaxşı. Bildim, yəni içəridə o boyda əziyyətli olur. Allah canını sağ olsun. Bir dənə gözləyirəm. Qaqa, sən mənlə niyə elə aqressiv danışırsan? Necə danışıram ay qaqa səninlə? Elə yox, mən normal danışıram səninlə. Hə. Aqressivdir də bu. Aqressiv deyil danışıram. Denə ki almıram da, burada nə var ki? Yox, sən ona təklifdir mənə eləyirsən. Mən sənin üçün uşağam. Mən sən sən təklif eləmədim ki, şortikı çıxart gəl. Sən təklif elədim ki, mağazada. Bildim, yəni bir böyüdür da, ən azından böyüklük eləyər. Daha çox bildim, nə qardaş, mən də uşaq deyiləm. Allah sənin canını sağ eləsin. Sənə deyirəm, bir dənə siqaret al da. Deyirəm, bir dənə siqaret al da. Niyə deyirsən ki? Mən hamıya deyə bilərəm, mən hamıya deyə bilmərəm. Mən deyirəm, mən bilirəm, mən hamıya deyirəm. Yəni, qardaş bir dəqiqə də. Deyirəm, Akif müəllim baxır. Çox gözəl, hansı territoriya? Elə bir də buranın hamıya. Territoriya baxa bilər, mənə baxa bilməz. Ay qaqaş, buradan kim keçir elə? Sən nə danışsan, nə sağ Gözlə bir dəqiqə. İçəridə deyirəm, nə qədər əziyyət olur. Bir də kəlməsini yığar camaatı. Çəkil yan qıraya da, kəlməyə bir də yığar, narahat olma. Yığa bilərsən, hə? Yox, yığmıram. Yığ. Niyə yığıram ki? Niyə yığasan? Ehtiyac yoxdur mənə. Ehtiyac yoxdur, onda gedib bir dənə siqaret al deyirəm də. Sən də durub da aqressiv danışırsan. Söhbət eləmə də mənə. Artıq olsa dava eləyərsən. Çox xahiş edirəm sən, niyə şey eləmirəm ki? Nəzir dalaşırsan. Ürəyin necə istəyir elə. Niyə ki? Elə belə. Sən mən yorassan axı da, mən yorulmuş olacam. Sən məni döyə bilərsən. Sən mənə qarşı səhv hərəkət edirsən. Sənə qarşı səhv? Səhv hərəkət. Sən mənə səhvi düzü öyrədən mənsən. Sən mənə səhv hərəkət. Qaqaş gözlə bir dəqiqə. Əziz və hörmətli xanımlarımız, bugündən etibarən bir həftə ərzində dodaq dolularına endirimlərimiz davam edir. Əgər sizdən yararlanmaq istəyirsinizsə, Instagram səhifəsini izləyib aşağıdakı nömrələrlə əlaqə saxlaya bilərsiniz. Ona bir də siqaret ala bilərsən. Dayı, oradan bir dənə siqaret alıb gətirə bilərsən, çəkə inanmız. Siqaret dana çəkə inan. Bax da nə deyim. Sıra-sıra gəzirəm. Alanmazsan? Hə, yox, indi almıram da, alaram. Axı, yanaşma da axı, o məni buyura geç, siqaret al gətir. Mən yaşlı adamım, sən məndən cavansan. Bir dənə top olsa dalınca qaçarsan bu dəqiqə. Deyir, xırdası da özünə qalsın. Deyir, ayağıma mismar batıb, yeriyə bilmirəm. Əsəbləşdirdi bayaq məni. Ay qaqaş, bir dəqiqə, buradan bir siqaret ala bilərsən, biz söhbət eləyirik burada kişilərlə. Ala bilərsən, hə? Sağ ol. Söhbət eləyik. Qaqaş, sən buradan keçmədin indi. Gör nə deyirəm, mənə bax. Buradan bizə siqaret alsın, sonra işinə də elə. Bizə, biz dura bilmirik, kişilərlə söhbət eləyirik. Bir dənə siqaret al gətir bizə. Hə? Gətir özünlə. Belə keş görüm, eşitmirəm, qaqa. Belə keş görüm, sən nə deyirsən? Deyirəm, gel özün al da, nə olar? Nətər özüm al? Mən pulumu verirəm, kimsə alıb gətirir. Ala, get siqaretim. Problem olacaqsa, məni əsəbləşdirmə. Bu dəqiqə gördün, krişa tulladı. Get siqaret al, gətir. Hara getsən, sən? Nədir, nə olur? Nətər nə olur? Nəsə olmalıdır ki? Almıram, mən. Deyirəm, siqaret al. Qaqaş, bura gəl sən. Hara get, gözlə, gözlə. Sən get mənə bir dənə siqaret al, gətir. Siqaret, ağsaqqallara da sudan zaddan, nəsə də get al, gətir. Sən niyə olubsun, qaqaş? Sən burada qalansan, ha? Tanıyıram səni, külək razı. Allah köməyin olsun. Elə yaxşı baxdın, səni çağırmırdım. Get, prosto. Get oradan mənə siqaret al, gətir tez. Buradan mağazadan mənə tez siqaret al, gətir. Hadi, yaxşı, get. Mən bilirəm, mən tanıyıram. Elə ağır çıxır. Deyir, video çək. Alışları çağırma da. Vay qaqaş, gəl bura bir dəqiqə. Hara getsən? Hara getsin? Burada qalansan ha? Mən oradan bir dənə tələsik, tez ha, gecikmə. Bir dənə siqaret al gəl. Nəyin var? Niyə almadın ki sən siqareti? Ha? Sən burada qalırsan ha? Dəmir Akif deyirlər. Qardaş gözlə bir dəqiqə. Hara getsən? Neysə. Bir dənə mən buradan siqareti alacağam, mən yorğunam. Mənim ged özün al da, mən niyə almam? Ged özün al nədir? Ged siqaret al, oturmuşam bu stolda. Gəl, bax stol görsən. Ay, nə qarşısan, neysən? Nə olub qaqa, niyə elə baxsan? Bərcə görüm. Niyə elə baxsan ki? Qaqaş, burada qalsan sən. Sən elə bərcə tanımıram, elə bil sən hardan. Sən idmançısan sən. Futbol oynayırsan, özü tembolda sürətli gedib gələsən. Bir dənə buradan siqaret al, gətir mənə mağazada. Başa düşməm əlinə var ki, deyirəm bir dənə siqaret al, çəkək. Salamatçılıqdır. Ağay qaqaş, gör nə deyirəm, bura gəl bir dəqiqə. Ay qaqaş, demirsən futbolçusan. Qaqaş bir dəqiqə olasan. Hara getsin? Tələsmirsən ki? Bir dənə mən oradan siqaret al gəl də, yorulmuşam. Evə tələsirəm. Evə tələsirəm. Bildim, bir dənə siqaret al, özünə də bir dənə su al, gəl. Sağ ol, evə tələsirəm, gözlüklərdən görə. Hadi yaxşı, get də, get, get, nə var? Yoruldum. Ay qaqaş, bırak. Ay dostum, bırak. Yoruldum. Burada qalsın siz. Sən də burada qalsın, ha? Yaxına gəlmə. Sən də yaxına gəl. Əyilməyə qaqaş, yaxına gəl dedim. O mağazanı görsən Grand Mart. Oradan ikiniz, hərəniz bir tərəfindən tutun, düşməsin. Bir dənə siqaret alın, gəlin mənə. Rotmansa. Pulun hərəniz bir tərəfindən tutun ki, düşməsin. Yorulmuşam. Bir dənə gətirə bilərsən başqa da. Hə. 100%. 100%. Qarışdırmırsan ki, qaqa. Qarışdırmıram qardaş. Nə danışdın, nə qoş? Nədir? Gedirəm siqaret al gətirir. Qardaş, siqaret alın gətirin mən. Başım gedir. Boyda adam var, tapmadın. İndi sən boyda şeydən. Tanıyırsan abi. Hadi yaxşı, ver bura pulu. Hadi yaxşı. Kimə oxşatdın? Dostuma ona. Kimdir sənin o dostun? Yəni, haramla oxşatdın ona? Haramla oxşatdın ona? Bu nədir belə? Niyə belə eləmişsin özünə? Gör nə deyirəm? Sözüm qulluğum var ha. Temol də soruşun. Ged oradan mən bir dənə siqaret al gəl. Mən niyə soruşursan ki, qardaş? Belə deyirəm mən əvəzə. Belə yaxşı öz cibindən al. Mən verirəm pulu, mənə bir paska siqaret al gətir. Bir də buradan. Qardaş, mən niyə şey eləyirsən? Mənəvi cəhətdən dedim mən. Gözlə bir dənə. Get qardaş, oradan mən siqaret al gəl. Allah sənin kimi məmnun olsun. Bildim ey qardaş. İnsan mənim sözümü yerə salsın. Deyirəm tanıyırsan onu. Dəmir Akif deyirlər. Mərifətli işimlə məşğul olum. Bura gəl. Gözləsən bir dəqiqə. Bura gəlsən. Gəl buraya, bura gəl. Uzaqlaşma, bura gəl. Mənim siz əziyyət çəkir. Yox, mən bir dənə sən məni hara çağırırsan ki? Mənim sən məni çağırsan. Sənə deyirəm ki, siqaret al gəl. Sən nə deyirsən? Mən də sənə deyirəm ki, niyə almırsan ki? Olsam elə özüm alaram. Niyə almırsan ki? Necə? Niyə almırsan ki? Gəl o uşağın əlindən o berqi al, gətir içsin. Sən deyirsən. Gəl onun əlindən al, gətir bura. Al gətir. Ver bura. Gəl bura. Bura gəl sən. Bura gəl. Götür bunu iç onda. Otur da otur. Qırbağa bir şey düşmür teyze. Biraz da qabağa ortada olsun ki, görsünlər lotusan da mən. Belə qıraqda oturanda o qədər inanmırlar. Su orada qaldı. Nə olub qaqa? Gəl bura bir dəqiqə. Niyə elə baxırsan ki sən? Niyə elə baxırsan ki? Baxır, baxdınız, mən də baxdım. Baxdım, bəs səni çağıram, hara getsən ki? Ged oradan mən siqaret al, gəl qaçaqca. Bura gəl sən. Ay qaqaş, ay. Lotu sən indi. Fəyaz, əməlli çək də mənə. Xoşun gəldi qaqa pişikdən. Bəlkə söz deyirəm, elə yaxşı gəldim. Mən bir dənə siqaret alın gəlin oradan. Neçə nəfər? 4 nəfər. Ha? İşimiz var, gedirik. 4 nəfərsiniz dana, hərəniz bir qulağından tutun bu pulun, oradan bir siqaret alın gəlin. A, bildim də, biriniz siqaret alın gəlin də. Niyə əsəbləşdirirsiniz? Pişikdən narahat olur. Nə alım? Nə alsana? Həqiqən olmaz. Siqaret ol, tüstü olsun. Abi salam, necəsin? Abi uşağı göndərdim alır. Deyə buradan yuxarıda çıx. Qaqaş, bir dəqiqə göz, telefon danış qutar tez, tələsirəm. Tez ol, tez ol. Bir dənə qaça-qaça oradan mən siqaret al gəl tez. Tələsirəm. Bəli, ona görə deyirəm də qaç. Tanıyırsan deyirəm kim? Hə? Don məzahir deyirlər ona. Qaqa, burada qalsan sən. Burada qalsan. Tanış gəldi, neynəsən? Harada qalsan? Hansın mən? Neçəncidə? Mən tanıyırsan sən. Mən belə-belə tanış gəldi. Sən bir dənə mən buradan siqaret alıb gələ bilərsən. Tələsirəm. Niyə ki? İşim var, tələsirəm. Hadi mən də işim var da, bir şeyini narahat eləməyəm. Bir dənə siqaret al gəl. Tələsirəm də gözləyirəm. Qoş, bir dənə siqaret al gəl də, ölməyəsən ki. Mənə bax. Gəl, gəl bir dənə siqaret al gəl. Deyə bu tərəfdə. Grand Mahtda. Yox, buradan elə al gəl, gözləyir. Sən belə şişmisən, hə? Nə oldu? Belə şişmisən sən? Selamun aleyküm. Adı da var. Hoşuna. Ne güzel bu. Dişləmədə yaxşı da, yaxşı. Eləmə, eləmə. Kimin sən şirinlik eləyən, kimin axadı qızışırsan, yaxşı, artist eləmə. Nə olub qaqa, niyə elə baxırsan? Niyə elə baxırsan, tanıyırsan ha? 100%. O elə belə bir tər baxırsan. Kimsən ki sən? Yaxından gəl görüm, niyə elə baxırsan qaqa? Yaxından mən baxım sənə. Yox, tanıyıb baxırsan, yoxsa yox? Ən kayf aldığım adam sənsən, mən sənə öpürəm səni, özünə yaxşı bax, uğurlar. Qulluğun. Canın sağlığın, vallah. Hey, tanıyam. Tanıyırsan get onda. Bir saat ondan niyə oynadısan bizi? Ya tutmadı da söhbəti. Külək Ramil neydi ola? Hə, o mənim qaqa, mənim. Kameramız oradadır. Gəl bura görüm qaqaş. Qaqaş futbolçu deyilsən, hə? 2 dəqiqə gəl, buradan sən sürətlə alıb gələsən də, hə? Futbolçu da tez alsın gəlsin də bura. Yaxşı. Kamera zarafatı. Hə, heç nə olmaz. Frank çəkildi qardaş. Çox üstü zaman. İşte Dəmir Akif, bir Zloy Akif. Zloy Akif var, biraz tanır. Dəmir Akif. Ləqəb tanır. Axtar al. Balta yox. Haqqı halal elə qaqa. Nə demək, ayıb olar ki. Bu həqiqi çıxmaz da. Hə, niyə çıxmır ki qaqa? Sən nəsə elə maraqlısı, sən reaksiyanı sən verdin. İzləyicilərə nə demək istəyirsən? Bir denən get. Hər bir videonuza baxan bir şəxs kimi, yəni demək istəyirəm ki, həmişə bir önəmli bir sosial yönümlü çarxlardır. Yüksək səslə deyək. İnsanlıqlarını qorusunlar. Can. Sonra kimin ki problemi var, kömək əllərini əsirgəməsinlər. Amin. Yəni ona görə hər bir videonuza baxan kimi, yəni görürəm hər kəsdə bundan, hər kəsdən də bunu görürəm. Abunə olmağa dəyər bu kanala? Əlbəttə ki, dəyər. Yəni çoxdan da izləyirəm. Abunə olun kanala, like verin, izləyin. Abunə olanda pul çıxmır da yəni. Yox, çıxmır. İnsanlığımızı saxlayaq və ehtiyaclı olana yardım əlini uzatmağa çalışaq. Can, adın oldu? Tural. Tural, uğurlar olsun. Sağ ol. Sağ ol. Gəl kameraya bax. Nə kamera zarafat edir. Az kamera. Şey deyir, nəzarət kamerası qaqa. Sen dayanma durma. Sağ ol. Yox, sənin üçün, yox. Haqqını alacaq. Sənin üçün, onlara verirlər. Bakı nəqliyyatda göstərəcəklər, qaqa, cərmələr göstərəcəklər. Cəmaatda siqaret. Qardaş, telefon niyə verirsən mənə? Gəlirsiniz.